Biz Azerbaycan ordusuyuk. 103 ildi yol gəlirik. Ölkəmiz odlar yurdudur. Sınaqlardan əzmlə keçən günəşli bir ölkəyik. Libasımız müharibədən biçilib. Döyüşlərdə bərkimişik. Bizim sinəmiz bu vətənin ən möhkəm qalasıdır. Ateşdən qorxmaq yaddır bizə. Təyyarələrimiz günəşə qanadlanır. Tanklarımız dağlardan ağırdır. Silahımız yağıya susmaz. Dostlara güven yeri olar. Bizim uğurumuz rəşadətimizdir. Əskərimiz, əzmimiz, ən böyük sevgimiz, vətənə olan məhəbbətimizdir. Biz xalqımızın qüruruna rəşadətimizlə keşik çəkirik. Biz güclü bir ordunun əskərləriyik. Vətənimizdən güc alar, sərkərdəmizə güvənər, bayrağımızla qürur duyar, hünərimizlə ad qazanarıq. Biz vətənimizin bütövlüyünə xidmət edirik. Biz keçmişimizin şərəfini, gələcəyimizin ləyaqətini qorumaq üçün bir sırada dayanıb silaha sarılmışıq. Biz Azərbaycan xalqını göz bəbəyimiz kimi qorumaq üçün burduyuq. Yaradılış günümüzə sevinənləri təbrik üçün hayqırarıq. Bayramınız mübarək!